Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 10 mart 2026-cı il. Buyurun, baxın əziz izləyicilər. Gördüyünüz bu yanı balalı mal sahib dediyinə görə morqulaq cinsidir. Mal sahib deyir, ikinci qarına 5 gündə doğub, altında maşallah olsun qəşəng dişi balası var. Mal sahib deyir, ana da bala da tam damazlığa yararlıdır. Yəni mal sahib deyir, tam sağlamdılar. Sağımı da rahatdır, sakit maldır, südü yağlıdır, döşü yumşaqdır mal sahib deyir. Təzə qrup açmışam. Kim istəsin mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu yanı balalı mal sahib deyir, gün ərzində səhər axşam 2 4-5 litr arası süd verir. Mal sahibi deyir, yaxşı yemlənsə 7-8 litrə qədər süd verən maldır, yəni südünü artırar. Buyurun baxın əziz izləyicilər, qiymətin mal sahibi 2450 manata deyir. Real alıcı olsa aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırma var. Gördüyünüz kimi bu da sağımıdır. Sakit maldır, fağır maldır, mal sahibi deyir. Hər kəsə öncədən təşəkkürlər.